hörmətli qonaqlar, əziz tələbələr, bugün burada məişət zorakılığına yox deyək adlı maarifləndirici görüş keçirilir. Bu görüşün təşkilində Dayaq Sosial Maarifləndirmə İctimai Birliyinə dərin təşəkkürlüyümüzü bildiririk ki, 1 nömrəli Bakı Tibb Kollecinə bu görüşü salıblar. Mən kollec rəhbərliyi adından hər birinizə təşəkkürümü bildirirəm. İndi hal-hazırda ikinci təhsillərin qəbul prosesi deyən rəhbərliyimiz burada iştirak edə bilmir. Mən çox danışmaq istəmirəm. Açılış üçün Azərbaycan Respublikasının dövlət himni səsləndirilir. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin ruhun bir dəqiqəlik sükutla yad edəyin. Allah rəhmət eləsin. Mən indi sözü İcran xanıma verəcəm, dəyərli qonaqlarımızı təqdim eləsin və tədbirimiz axır edilir. Hörmətli qonaqlar və tələbələr, sizləri salamlayıram. Tədbirdə iştirak edən qonaqlarımızı sizə təqdim edirəm. Azərbaycan Respublikasının Bakı Tibb Kollecinin tələbə gənclər təşkilatının sədri Elnur Həsənbəyli. Yasamal rayon İcra Hakimiyyətinin narkomaniya və narkotik vasitəsinin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə komissiyasının katibi Rasim Müəllim Əliyev. Yasamal rayon Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının vəkili Zinət xanım Ağamaliyeva. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Elvina xanım Əliyeva.
Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Esmira xanım Rızayeva. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Kəmalə xanım Tağıyeva. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Zinət xanım. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Saadet xanım. Ekspertimizdə, layihənin eksperti də yəqin ki, gecikirdi, hal-hazırda Göyhər xanım. Göyhər xanım. Hörmətli qonaqlar, sizləri salamlayıram. Hər birinizdə də tədbirimizdə iştirak etdiyinizə görə öz minnətdarlığımı bildirirəm. Azərbaycan Respublikasının Dövlət Dəstəyi Agentinin rəhbərliyi ilə, maliyyə dəstəyi ilə Dayaq Sosial Maarifləndirmə İctimai Birliyi məişət zorakılığına yox deyək layihəsini həyata keçirməkdəyik. Layihə haqqında qısa olaraq biraz məlumat vermək istəyirəm. Layihəmizin əsas məqsədi cəmiyyətdə məişət zorakılığın səbəbləri, nəticələri və qarşısının alınması yolları barədə maarifləndirmə aparmaq, zorakılıq qurbanlarını məlumatlandırmaq və onların hüquqlarını müdafiə etməkdir. Layihə çərçivəsində maarifləndirici materialın hazırlanması, məktəblərdə, universitetlərdə maarifləndirici tədbirlərin keçirilməsi nəzərdə tutulur. Bununla yanaşı ictimaiyyətə mövcud qaynar xətlər və sığınacaqlar barədə dolğun informasiya veriləcək, hüquqi və psixoloji dəstəyin əlçatanlığı təbliğ olunacaq. Nəticə etibarilə layihə zorakılığı qurbanlarının müdafiəsi, ailə institutunun möhkəmləndirilməsinə, gender bərabərliyinin təşviqinə və sağlam ictimai münasibətlərin formalaşmasına lövhə verəcək. Bildirmək istəyirəm ki, məişət zorakılığının qarşısının alınması haqqında onun qanunun qəbul edilməsi zəruriliyin şərtləndirilən amillərindən birincisi məişət zorakılığının zəminində cəmiyyətdə baş vermiş hadisələr, cinayətlər, intihar halları və s. üzrə statistik rəqəmlər olmuşdur. Azərbaycan Respublikasının Dövlət Statistika Komitəsinin məlumatına görə 2025-ci ildə qeydə alınmış cinayətlər nəticəsində zərər çəkən 1536 və ya 6,4% məişət zorakılığı ilə bağlı cinayətlər nəticəsində zərər çəkənlərdir. Həmin cinayətlər nəticəsində zərər çəkənlərin sayı əvvəlki ilin göstəricinə nisbətən 18,2% artmışdır. Onlardan 78,5%-i qadınlardır. 8,5% bu cinayətlər nəticəsində ölənlərin sayı isə 8,5% artaraq 64 nəfər onlardan 46-sı qadınlar olmuşdur. Azərbaycan Respublikasında özünüzdə bilirsiniz ki, ən öndə gedən problemlərdən biri də məişət zorakılığıdır. Mən indi sözü verirəm bizim hörmətli Azərbaycan İcra Hakimiyyətinin nümayəndəsi Rasim müəllimə. Hoş gördük, əziz tələbələr, gənclər, tədbir iştirakçıları. İlk növbədə İcra Hakimiyyəti adından mən bu tədris ocağının rəhbərliyinə təşəkkürümü bildirirəm ki, belə bir tədbiri, İcra xanıma təşəkkürümü bildirirəm, belə bir tədbiri hazırlayıb keçirməyinə. Sizə dərin təşəkkürümü bildirirəm ki, bilirəm ki, tətil vaxtıdır, imtahanlar vaxtıdır. Təşəkkür edirəm ki, vaxt tapıb, vaxt ayırıb bu tədbirə gəldiniz. Çox vacib, aktual məsələdir. Ümumiyyətlə, bu tədris ocağının rəhbərliyi həmişə belə aktual məsələləri görür, bilir və bunları ortaya çıxardır, müzakirəyə çıxardır. Mən bu məsələyə, bu problemə narkotik istifadəçiləri prizmasından yaxınlaşmaq istəyirəm, baxmaq istəyirəm və bir neçə praktikada olan bir təcrübə ilə məhkəmələrdə iştirak etdiyimlə bağlı sizə misallar gətirmək istəyirəm. Ümumiyyətlə, zorakılıq ailədə başlayır. Sonra cəmiyyətə sıçrayır. Ailə də bir cəmiyyətin balaca bir üzvüdür. Sonra da o cəmiyyətə sıçrayır. Ən ağırı da bu ailədə narkomanın olmalıdır.
Bu baxımdan bunu üç bir kateqoriya bölmək olar. Birincisi, yani o fiziki zorakılığından başqa psixoloji zorakılıq da, iqtisadi zorakılıq da buna daxildir. İlk növbədə psixoloji zorakılıq, yəni bu narkomaniyanın ailəsində psixoloji zorakılıq nədən başlayır? Hələ ki, narkomanın tutalım pulu var, hardansa gəlir mənbəyi var, o ancaq ailədə agresivlik nümayiş etdirir, agresivlik göstərir. Hər bir sözə çox pis reaksiya verir, hər bir sözə narazılıqla qarşılayır. Burada belə şübhələr yaranır ailə üzvlərinə qarşı. İkinci etap artıq bu iqtisadi zorakılığıdır. Yəni artıq bunun özünün o gəlir mənbəyi tutaranda, gəlir mənbəyi olmayanda, işsiz qalanda başlayır evdən oğurluq eləməyə, evdən nəyisə götürməyə, evdən nəyisə aparmağa. O birinci o agresif məsələlərdə, agresif ailə üzvləri ilə münasibətdə deməli bir məhkəmə prosesində bir 25 yaşında oğlan, 23 yaşında bacısı və yaxud digər məhkəmə prosesində iki qardaş bunlarla söhbət eləyəndə ki, birinci kimdən başlandı? O bacını cəlb edən oğlan, onu kişi ad vermək olarsa, insafsız, bir layaqətsiz, bir vicdansız bir insandır da ki, bacısını bu işə cəlb edib. Qayıdıb deyir ki, deməli, ailədə ən çox bu danlanırdı, bunu danlayırdılar ən çox. O evdə dığdıqdan baş qaçırmaq üçün bacısını da bu yola cəlb edib, nə formada? Çayına narkotik atırdı, suyla içdiyi suyla narkotik atırdı. Belə birbaşa narkotik ona təklif eləmirdi. Artıq bu insanda, bu qızda asıllıq yaranandan sonra açıq-aşkar başladı ona narkotik verməyə. Həmçinin də başqa bir ailədə qardaş-qardaşı cəlb eləmişdi. Ancaq bu yolla başlayırdı yeməyinə, suyuna, mayəsinə, içdiyi mayəsinə yavaş-yavaş narkotiklər atırdı. Sonra da cəlb edirdi. İkinci, dediyim o iqtisadi təzyiq. Yəni artıq evdən başlayır oğurlamağa, hər şey aparır, satır, ümumiyyətlə evdə heç də qalmır. Yenə də bir məhkəmə prosesində bir ailədir, ailədə 3 yaşında, 5 yaşında uşaqdır, arvaddır, narkomandır. 2 ildir qadınla söhbət edirəm, deyir artıq 2 ildir bu narkotika boşanıb, narkotikdən istifadə edir, gizlədir, utanırıq, heç kəsə demirdik. Axırı dözmədim, mən daha polisə müraciət elədim, evdə heç nə qalmır, hamısını satıb. Bir gün mən də deyir, axşamlar gedirəm ailələrdə kimisə paltarını yuyuram, kimisə evini yığışdırıram, pul qazanıram, gətirirəm. Bir gün axşam gətirmişəm, 20 manat qazanmışam, evdə qoymuşam. Səhər duram, baxıram ki, evdə o pul yoxdur. Evdə bir tikə belə deyir, çörək yoxdur ki, sadəcə bir çörək alım, gətirib o çörəyi qopardım 3 yaşında, 5 yaşında uşağı dedim ki, adi bir o çörəyi bilsin. Şokolad, konfet, nə olan şey deyir, mənim uşaqlarım heç bilmir. Qonşu nəsə verəndə qonşu uşaqlar gedir, ona sual verir, amma səndə bir vicdan var, səndə bir insaf var. Biz hamımız valideyn olmuşuq, hamısı ata olmuşuq. Hətta ailədə nəsə çatışmayanda biz çalışırıq, özümüz yeməyək, o balaca uşaqlarımıza verək də onu, özümüzdən qıyırıq o balaca. Və səndə o vicdan olan bir şey yoxdur. Başını salıb aşağı baxır. Orada müəyyən olunur ki, həqiqətən də alimlər də, həkimlər də müəyyən olunur, bu insanların artıq beyni sönüb, beyni işləmir. Onların gözünün qabağında heç nə yoxdur. Beyin işləmir. Və sonuncu, axırıncı etap ki, hansı ki, yenə bu zorakılıq daha da şiddətlənir. O narkomanların dilində deyəndə lomkalar, bunların bədənində lomkalar artıq gəlib çatanda, artıq bunlar heç nəyə baxmırlar. Gözlərinin qabağında nə ata, nə ana, nə bacı qardaş, nə evlat heç nə qalmır. Yenə də bir məhkəmə prosesində bir neçə müddət bundan qabaq səhər 27 yaşında bir cavan oğlandır. Səhər durub, ailədə də bilirdilər, hələ də reabilitasiya mərkəzində də bu müalicə də olunub. Onu da deyim sizə ki, bu xəstəliyin müalicəsi yoxdur. Mən neçə illərdir də bu sahədə işləyirəm, görürəm, müalicəsi yoxdur. Müalicə olunur, çıxır, yəni respublikada bu günləri dövlət müəssisəsində var,
özəl müəssisələr də var. 3 aydan 6 aya qədər müalicə gedir. Özəl müəssisələr hardasa 6 ayı gəlir 5 minə, 10 minə bu məbləğdə müalicə olunur. Çıxırlar oradan 1 il saxlayır özünü. Sınır 3 il. Eləsi olur ki 5 il özünü saxlayıb narkotiklərdən sonra sınır. Yəni mən sizə əminliklə deyirəm ki, bunun ömürlük sağalması yoxdur. Yəni biləsiniz. Qətiyyən. Hansısa bir müddətdən sonra yenə də sınır. Bu artıq beyinə psixologiya bağlıdır. Və o misalıma qayıdıram ki, o 27 yaşında oğlan müalicə ediblər, sonra qohumları ilə danışanda onlar dedilər ki, müalicə olunub da bu çıxıb da yenə xeyir olmur. Yenə də səhər evdəkilərdən pul istəyib, gəl verin mənə, dözmürəm, bədənim partlayır, ağrıyır, gedim alıb. Pul ala bilməyib, atasını da anasını da qətlə yetirib. Hər ikisini. Hər ikisini qətlə yetirib. Bir neçə il bundan qabaq yenə belə bir hadisə baş vermişdi. Bizə bir ailədən, qonşulardan məlumat gəldi ki, bir ailədə zorakılıq baş alıb gedir. Nəsə getdik, o ailəyə baş çəkdik. Deməli, o ailədə anadır, nənədir. Bir də sonuncu sinif buraxılış şagirdi idi. Deyəsən, səhv eləmirəmsə 16 yaşı var idi. Ailədə ata yox, baba yox, əmi, dayı yox, yəni bir kişi haylağı yoxdur. Bu iki ana ilə nənə bunu tərbiyə edir. Oturmuşam kutunada birinci nənə ilə, ana ilə söhbət edir. Deyir, bizim barmaqlarımızı sındırır uşaq, pul istəyir bizdən. Hər gün bizdən pul istəyir. İşgəncə verir bizə, pul istəyir. Amma bunlar heç bilmirlər ki, bu narkotik istifadə edir. Gəzmək adı ilə, bəhanə ilə, çayxana, dost adı ilə hər dəfə veririk, imkanımız nəyə çatır? Bir dəfə 3 manat veririk, bir dəfə 5 manat veririk, bir dəfə 10 manat veririk. Amma bu ilə bu razılaşmır, hər axşam bizə işgəncə verir. Bu ilə söhbətdən sonra keçdim o otağa, bu uşaqla otuzluq qabağında söhbət edirəm. Danışıram ona, baxıram ki, bunun gözləri qıpqırmızı, gözləri axır, bütün yaşarıb gözləri, yəni o narkotikdən istifadə edənin əlamətlərini mən bunun üzündə gördüm onu. Nəsə söhbət elədim, orada çıxandan sonra sahə müvəkkilinə zəng vurdum, tapşırıq verdim, bir bax gör bu uşaq nə ilə məşğuldur, haralarda olur, hara gedib gəlir. Sahə müvəkkili baxdılar, gördülər, sonra bir gün bunu yaxaladılar ki, bunun cibindən marihuana çıxır, analizə göndərdilər, qanından da narkotik tərkibi, qanında göstərdi ki, narkotiklə istifadə eləyirdi bu. Onun məhkəməsi oldu, az miqdarda olduğuna görə ona şərti cəza verdilər. Yanında da öyle şərti ya məhdudlaşdırdılar onun həyatını. Amma bir neçə gündən sonra onun anası, nənəsi zəng vurdu mənə, bir telefonda da bir xoşa gəlməz sözlər mənə dedilər. Xoşlarına gəlmədilər ki, bu işin üstü açıldı, amma fikirləşmirdilər ki, bunun gələcək bəlası daha da pis idi. Hələ ki, qabaqcılar bunun qabağını almaq olsaydı, deyirəm, biz mənimlə danışanda, sizdə olanda, barmaqlarınızı sındıranda, ağlayanda mənim qarşımda kömək istəyəndə o yaxşı idi. Yoxsa bu sizin bu həyatınız nəsə belə bir söhbət olundu. Amma sizə deyim, bu narkomaniya ilə də o satanlar, onun istifadəçiləri hər dəfə dövlət bir təzə bunlarla mübarizədə yeni metodlar ortaya çıxardanda, onlar da belə oturmurlar, onlar da yeni metodlar ortaya çıxardılar. Narkotikların içində ən yüngülü, belə deyək də, marihuanadır. Hər bir narkotikdən asıllıq tez yaradır insanda. Heç bir insan deyə bilməz ki, onun orqanizmi birinci dəfədən, ikinci dəfədən, yoxsa üçüncü dəfədən asıllığa düşəcək. Heç kəs onu deyə bilmir, heç kəs onu bilmir. Bu ən yüngül narkotiklardan içində olan marihuanadır. Onun asıllığa düşməzdən bir müddət çəkir. 6, 7, 8 ay uzun çəkir. Deməli, onu tezləşdirmək üçün, yəni bu son zamanlarda narkomanlardan tutulan o narkotik mahiyyəsində analizləri nəyə göstərdi? Marihuananın üstünə ən ağır olan bugünləri narkotik metamfetamindir. Narkomanların dilində ona patı da deyirlər, şüşə də deyirlər, heroindən, kokaindan savayı ən ucuzu bugünləri, kimyavi üsullarla hazırlanan
ən ağır və ən ucuz, onu da qiymətli çox ucuz eləyirlər ki, əlçatan olsun çoxlarına, 5 manat, 10 manat arasında çoxsu bunu alıb istifadə eləsin, bu metamfetamindir. Onun da fəsadları ilk növbədə orqanizmdə çürümədən başlayır. Təcridxanada mən o narkomanlarla girib söhbət eləyəndə əyaqlarda çürümə başlayır, keçir daxili orqanlara. İnan, o otağa mən girə bilmirdim ildən. Onların əyaqların çürüməsini ildən. Məhkəmə zalında oturma mümkün olmurdu onların əyaqların ilisindən ki, əyaqlarda çürümə başlayır, sonra da keçir. Bax, məhz o metamfetamin narkotiklər. Neyin elə bu metamfetamin? Onu su məhlulu kimi fıskırdırlar marihuananın üstünə, o yüngül narkotik olan üstünə fıskırdırlar, quruyur. Sonra insan o marihuanada istifadə edəndə elə bilir ki, bu marihuanada da yüngül narkotikdir. Daha bilmir ki, bunun tərkibində artıq o metamfetamin narkotiki var. Və onda asılılıq çox tez yaranır. Həddindən artıq tez yaranır. Buna görə ailələrdə də, inanın, elə ailələr görmüşəm məhkəmədə ki, ata-ana Allaha şükür eləyib ki, bu uşaq tutulub gedib qazamata. Ata-ana Allaha şükür eləyib ki, peridozdan hansısa bir narkoman rəhmət eləyib. Yəni, bu ətrafda şiddətdən başqa, bu ailənin daxilində şiddətdən başqa, zorakılıqdan başqa, təsəvvür edin, o ailə üzvlərinin, ata, ana, bacı, qardaşın, qohumların içində, qonşuların içində necə baş aşağılıq olurlar. Fikirləşmir ki, bu ailəni nə vaxtsa qapısını döyüb ona qız verən olacaq və yaxud o ailədən nə vaxtsa qapı döyüb qız oradan alan olacaq. Mən o narkomanlarla söhbət edəndə əksəriyyəti qayıdıb mənə deyirdilər ki, müəllim, o ki, axırıncı stadionların, kanallarda olduğum kanal, hansılarda ki, olur. Deyir, müəllim, siz təsəvvür eləmirsiniz ki, elə bilin ki, axşam kiminsə dişi ağrıyır, səhərə qədər dözürsünüz ki, səhər tez açılsın, gedim bunu çıxardım, canım qutarsın bu ağrılardan. Əyaqda dırnaqdan tutmuş, saçına qədər bütün bədəndə təsəvvür edin, bax, elə şiddətli ağrılar yaranır. Heç də deyir, adamın gözünün qabağına ağlına gəlmir ki, evdə nə uşaq var, nə bacı var, nə ata var, nə ana var. Hər şeyi satıb, hər şeyi deyim ki, pul tapım, gedim alım, o narkotiki vurum ki, o ağrılardan canı qutarsın. Bax, o dərəcədən bunların gətirib o narkotikləri gətirib çıxarır. Eyni zamanda bu zorakılığın da, yəni bunun mümkün bir 3 variantı var bundan can qurtarma. Yəni o ailədə təsəvvür edin, uşaqların, balacalar uşaqların qarşısında anaya qarşı zorakılıq törədilsə, məktəbdə o uşaq da yoldaşlarına qarşı, ailədə gördüyünü yoldaşlarına qarşı başlayır törətməyə, o zorakılığı. Ailə dağılır, ailə ayrılır, uşaqlar yerləşdirilir sığınacağa və yaxud başqa bir yerlərə. Bax, budur bu zorakılığın nəticəsi. Və bunun 3 bir mexanizmi var. Birincisi odur ki, əgər ailədə zorakılıq varsa, mütləq və mütləq bunu gizlətməmək, bunu demək, açıq-aşkar demək, kömək istəmək, qorxmamaq, həmçinin narkomaniyalar var. Bunun üçün 102 və 802 telefon nömrələri var. Qorxmadan, çəmkinmədən bu telefon nömrələrə zəng vurub məlumat verə bilərsiniz. Sizin anonimliyiniz 100% qalınacaq. Nə adınız, nə familiyanız, nə ünvanınız sizdən soruşulmayacaq. Tamamilə dövlət 100% anonimliyi garantiya verir. 102 və 802 telefon nömrəsi. Qohumlardan, tanışlardan, yəni o ailəli mən deyirəm, kömək istəmək, demək bunu. Və yaxud da tək uşaqları götürüb o evdən çıxmaq, heç olmasa ən azı bu günləri dövlətin sığınacağı var. Gedib orada sığınacağı da sığınmaq ki, bu məsələ həll olma qədər. İkinci, bir çox ailələrdə deməli, həyat yoldaşı, yəni arvad bütün günahı öz boynunda götürür. Yəni, ola desin, mən pis həyat yoldaşıyam, nəyəsə yaxşı pişirmirəm, nəyəsə baxmıram, nəyəsə paltarımı yumuram, ona görə mənə qarşı bu şiddət, bu zorakılıq, o qətiyyən düzgün bir yanaşma deyil. Qətiyyən. Heç bir qadın öz boynundan onu götürməməlidir.
özünü günahkar saymamalıdır. Eğer ailədə elə bir şey varsa, indi bunun sivil yolları vardır, yaşaya bilmirsə ged ayrıl. Qadına əl qaldırmaq nədir? Sən böyle uşaqların gözünün qarşısında, balaca uşaqların gözünün qarşısında, böyüyəndən sonra o uşaqlar ataya nə qiymət verəcək? Ged insan kimi ayrıl da, yaşaya bilmirsə, əgər pis boya pişirirsə, paltanı pis gözün, ged ayrıl, yaşama gidə. Niyə döyməlisən, niyə zorakılıq eləməlisən? O həyatı, hansını ki, hətta o insanı öldürürsən, boğursan, nə qədər televizorlarda görürsünüz də, o həyatı sən ona bağışlamamısan, ona Allah verir həyatı. Ancaq Allah da insandan o həyatı ala bilər, sən yox, sən heç hissən, sən də Allahın bəndisən. Dön çıx ged yine. Əgər səndə o kişiliyi varsa, səndə o cürət varsa, səndə o insanlıq varsa. Və sonuncu bir məqam da o da ictimai qınaq. Çox təəssüflər olsun ki, bu günləri bizdə Bakıda, Azərbaycanda o ictimai qınaq demək olar ki, yoxdur. Demək olar ki, yoxdur. Bəlkə də o ailədə zorakılığa, şiddətə məruz qalan o qadın, o gözü ilə axtarır, hansı bir qonşu, hansı bir qohum gəlib bir qapını döyər, deyər ki, bu şiddətə son qoy girər. Özü qorxusuna deyə bilmir bunu. Amma axtarır, daxilində xahiş edir ki, gözü ilə ki, inanın mən o hadisələri görmüşəm, xahiş edir ki, gəlin mənə kömək edin. Hətta o mənzilə girəndə görürüz ki, o əlin tərəfində olur, yenə də qorxudan. Əri başa düşməsin ki, bu bunu elədir, yenə də qorxudan. Amma daxilində o arzulayır, Allahın yalvarır ki, kimsə bəlkə gəlib mənə kömək edir. Bu ictimai qınaq mütləq olmalıdır. Qonşuda görürsünüz bir narkoman var ya, o narkotik işlərlə məşğul, utanmayın, çəkinməyin, onun barədə məlumat verin. Əgər o insanlar utanmırlarsa, sizin valideynlər, səhər atanız, ananız gedir işə, siz artıq tələbəsiz, gedirsiniz instituta, ailədə sizdən balaca bacı qardaşınız var, məktəbə gedir. Heç kəs qarantiya vermir ki, o narkoman, o sizin bacı qardaşınızı öz toruna salmayacaq. Niyə o qalmalıdır sizin yaxınlığında, qonşuluğunuzda? Utanmayın, çəkinməyin. Siz onunla ilk növbədə öz ailənizi qorumuş olacaqsınız. Sonra ki, deməyəcəksiniz, axı, mən bilirdim, axı, bu belədir. Niyə mənim vaxtımda bunu kənarlaşdırmadım mənədən, kənarlaşdırmadım yaşadığım ünvandan? Bu niyə belədir? Bir misal da gətirib gördüm, çoxdan danışdım, sonuncu bir misal. Narkoman rolu tutulub, oturmuşam məhkəmədə, söhbət elədim onunla. Artıq 2 ilin, 3 ilin narkomanı idi. 22 yaşı değil, 22 yaşım vardı, anam rəhmətə gedir. Başımız üzürlə məşğuldur, üzürə başımız qarışır. Qonşuluqda da mənə 3-4 yaş böyük bir oğlan idi. Belə salam əleykimiz var idi, hərdən çayxanada otururdu, salam əleykimiz var idi. Səhərdən deyir, gəldi, mənim yanımda durdu, cəmfəşanlıq edirdi. Meçidə get, oraya get, buna get, filana get, görür ki, mən istəyirəm. Çıxartdı bir dənə tabletka mənə verdi ki, bu əsəbi sakitləşdirəndə götür bunu içkinin özünə gələrsən. İçdim onu, bir həqiqətən də bir neçə saatdır hiss elədim ki, bədənim yumuşalıb, belə bir havadayam. O bir gün yenə də hazırlaşırıq 3 mərasimdən. Yenə də gəldi, səhərdən yanında cəmfəşanlıq edirdi, səhər bir tabletka verdi, axşam o bir tabletka verdi. Mən də içirəm də hiss edirəm ki, yaxşıyam, uçuram havada. O boyda da gərginlik hiss eləmirəm. 3-4 gün belə elədi. Sonra bir müddətdən sonra gördüm ki, özümdə nəsə mən hiss edirəm, çatışmamazlıq hiss edirəm. Getdim bunun yanına, dedim, o əsəbi dərman idi, nə idi vermişdim mənə, mən özümü yaxşı hiss edirdim. Zəhmət olmasın ondan verirəm. Dedi ki, bu apteklərdə satılır, bu xaricdən gəlir, İsraildən gəlir, Türkiyədən gəlir, Qafqası görsətilmək, pulla verən qalması gətirir. Oradan buradan pul tapırdı, bax belə döndü oğlun arxına. Oğlanın, məhkumun atası mən söhbət edirəm ki, bəs sən necə, ana bax. Deyir, mən bilirdim o oğlan bu işlərlə məşğuldur. Amma heç vaxt ağlıma gəlməzdi ki, bu gəlib mənim də ailəmə gider. Bizim də ailəmizdə belə bir şey baş verə bilər. Ona görə dönə-dönə sizdən xahiş edirəm. Eyni zamanda yenə də bir narkoman məhkəməsində iştirak edirəm. Canım uşaqdır.
oturmuşum, orada söhbət edim. Qayıdıb mənə dedi ki, mən sizi tanıyıram. Siz gəlib bizim məktəbdə belə bir tədbir keçirmişdiniz narkomaniyaya bağlı. İnanın tüklərim biz oldu, gözlərim də yaşardı ki, dedik, sən eşidirdin mən nə deyirdim, nə danışırdım. Onda biz adətən məktəblərə, indi də məktəblərə gedəndə həm prokurorluğun, həm polisin işçiləri dəvət edirik, yaparıq ki, onlar da söhbət edirlər. Biz hamımız deyirəm, yəni bu həyat bizə lazım deyildi, biz bunu görmüşük. Şükür Allah'a biz ailə üzvlərimizi də çalışmışıq bundan qorumağa. Biz bunu sizin üçün edirik. Az qalırdıq yalvaraq ki, bunun heç dadına da baxmayın, tamına da baxmayın. Birinci dəfədə də asılılığa düşə bilərsin. Eləməyin bunu. Deyirəm, eşidirdim bunu, deyildi bunu, sizə hər deyildi. Bəs niyə bunu elədin? Nə bilməyik. Başıma anlatdılar. Qoymayın, hansısa bir vicdansız, hansısa bir narkoman, sizin kimi alicənab, ali təhsilli insanları aldatsınlar. Yoldan çıxartsınlar. İmkan verməyin bunlara, belə şeylərə. Ona görə də, əgər ətrafda elə bir adamlar varsa, qorxmayın, çəkinməyin. Deyin bunlar barədə ki, onları uzaq eləsinlər sizin yanınızdan. Mənim də deyəcəyim bu qədər. Əgər kiminizə sualı varsa, tədbirin sonunda buyurub sual verə bilərsiniz, suallarınıza cavab verə bilərəm. Mən sizə sağlam gələcək arzulayıram. Allah sizi sağlam eləsin. Allah belə pis vərdişlər, ümumiyyətlə pis vərdişlərdə tək narkomaniyadan yox. Alkoqolizmdir, indi son zamanlar çox geniş telefonda qumar oynamaq deyil. İnandırırsınız, o qumar oynamaqla ailələr var ki, elə müflis olurlar ki, 250 minlik, 300 minlik evlərini satıb o qumarın borclarını verirlər. Allah sizi saxlasın, Allah sizi belə şeylərdən uzaq eləsin və gələcək sizin həyatınızda, təhsilinizdə, işinizdə uğurlar olsun. Təşəkkür ederim. İndi də sözü veririk Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının vəkili Esmirə xanım Rızayevə. İlk olaraq hər kəsi salamlayıram və dəvət üçün hər kəsə təşəkkür edirəm. Ümumiyyətlə, məişət zorakılığı bildiyimiz kimi hər kəsin başına gələ bilər və bu hadisəni bizim üçün adətən ən yaxın bildiklərimiz, qohumlarımız və yaxud birgə yaşamağa məcbur olduğumuz şəxslər tərəfindən məruz qala bilərik və mən adətən cinayət tərəfindən çıxış etməyi üstün tuturam. Müəllim narkotik vasitələrdən əziyyət çəkən şəxslər üçün münasibət bildirdi. Qeyd etmək istəyirəm ki, bəli, biz bəzən məcburuq o tip ailələrdə yaşayaq ki, orada narkotik istifadəçilər mövcuddur və onların artıq öz yaxın qohumlarına, övladlarına, ərlərinə və yaxud arvadlarına, biz bilirik, narkotik istifadəçilər təkcə kişilər deyil, qadınlar da ola bilər və bu zaman biz artıq o ailənin sağlam tərzdə davam etməsindən danışa bilmərik təbii ki və bu zaman artıq o ailədə fiziki şiddət də olur, əzab vermə də olur, hər hansı bir mənəvi, psixoloji istirablara da məruz qalır ailə üzvləri və bu zaman biz nə edə bilərik? Biz hər birimiz vicdanlı vətəndaş olaraq ilk maraqlı şəxs olaraq da biz müraciət edə bilərik. Biz hər birimiz bilirik ki, bizim qonşuluqda, qohumlarımızın arasında da bu kimi insanlar olduğu zaman bizim bir mənalı olaraq vətəndaş kimi borcumuz, vəzifəmiz və hüququmuzdur ki, müvafiq orqanlara məlumat verərək bu barədə hər hansı bir dövlət tədbirlərinin görülməsinə köməkçi olaq və bizim bu addımımızda bəlkə də hansısa ailənin üzvləri xilas olacaq. Çünki müəllim çox düzgün vurğuladı. Rəsim müəllim öz çıxışında qeyd elədi ki, həmin anı narkotik istifadəçilər özlərini idarə edə bilmirlər və təbii ki, özünü idarə edə bilməyənin həmin o anı biz affekt kimi də qiymətləndirə bilərik ki, hadisə baş verir, insan hadisəni törədir və bu zaman nə etdiyini anlamır və həmin hərəkətləri etdiyi zaman ailə üzvlərinə istər bədən xəsarətləri, istər mənəvi, istər fiziki, psixoloji, hər cür xəsarət toxundura bilər. Və bu zaman biz orqanlara məlumat verməklə bunun qarşısını alırıq və həmin şəxslərin, hətta mülki qanunvericilikdə də qeyd olunmuşdur ki, məhdud fəaliyyət qabiliyyətli adlandırılması üçün məhkəmədən qərar belə çıxarıla bilər və həmin şəxslər artıq özləri tək başına hərəkət etmirlər. Onların üzərində
müvəqqəti olaraq himayəçi və qəyyumlar təyin olunur. Onların məcburi tədbirlər görülərək müalicələrə yönəlməsinə biz köməkçi ola bilərik və nəinki onların ailə üzvlərini, onların özlərinin həyatını xilas etmiş ola bilərik. Müəllim çıxışında qeyd edildi ki, narkotikdən müalicə yoxdur. Mən biraz fərqli yanaşma edirəm. Hər bir xəstəlikdən insanın iradəsi olarsa, müalicə mövcuddur. Narkotik istifadəçilər adətən onların artıq şuuraltı xəstəlikdən biz danışırıq. Onun özü bir xəstəlikdir. Və insan bunu ağlı düşünərək, yəni ağlı kəsb edərək bu addımı ata bilər. Kimsə onu o tələyə bir növ sala bilər ki, yaxşı bir şeydir. Kimsə onu şirinlikləşdirə bilər. Həyat şəraiti ilə bağlı olaraq insanlar bəzən narkotikdə, alkoqolik içkilərdə özlərinin xilasını, özlərinin müəyyən müddətə də olsa sağalma metodikası kimi baxırlar və o an onu düşünmədən istifadə edə bilərlər. Amma istifadə etdiyi zaman bəli lumkalar, mandrajlar baş verir və artıq bu bir həzz olaraq deyil də artıq bədən istirabları olaraq yaşanmağa başlayır. Mən ümumiyyətlə narkoloji dispanserlərlə işlədiyimə görə bir çox bu tip xəstələrlə işləmişik və onlar son o həddə çalışırlar ki, artıq nəinki özləri, öz həyatları onlar üçün artıq rol oynamır. Onlar artıq ailə üzvlərinə şiddətlər yağdırmağa başlayır və bu zaman artıq ailə üzvlərindən maksimum dərəcədə uzaq olmağa çalışırlar. Və artıq başlayırlar sosial şəbəkələrdə, hər hansı bir dövlət orqanlarında özlərində olmasalar da, bəzən biz deyirik narkotik istifadəçilər artıq biz onları itirmişik, biz onları qaytara bilmərik, onlar artıq dərk etmir ətrafda baş verən, amma onların dərmanlarının təsiri keçdiyi zaman onlar sağlam düşünə bilirlər. Bədən ağrısa da, düşüncələri hardasa qalır. Və bu zaman onlar özü də müraciət edə bilər. Biz bilirik ki, asılılıqda olan şəxslərin birinci könüllü müraciətləri mütləqdir. Heç kəs, yəni məhkəmə qərarı olmadan və yaxud onların özünün könüllü müraciəti olmasa, onlar reabilitasiyaya və yaxud xəstəxanalara yerləşdirilir və məcburi müalicələr tətbiq edilə bilməz. Ancaq məhkəmə qaydasında və yaxud ailənin müraciəti nəticəsində özlərinin könüllü müraciətləri nəticəsində ola bilər. Və digər bir məsələ, narkoloji ilə artıq mən düşünürəm kifayət qədər biz danışdıq. Ailə qurarkən, nigaha daxil olarkən, istər rəsmi nigah, istər qeyri-rəsmi nigahda olan şəxslər, ən çox qadınlar biz bilirik ki, məişət zorakılığına məruz qalır və onlar məişət zorakılığına məruz qaldığı zaman o qədər aciz olurlar ki, düşünürlər ki, mən ərə gəlmişəm, artıq öz anam, atam mənə yaxın durmayacaq, qayıtmağa yerim yoxdur. Uşağı varsa uşağa görə qalır, ailənin davam edir məcburiyyət qarşısında. Əgər qayıdacaq evi yoxdursa, evsiz qalaram adına deyir ki, elə döyülərək davam etsəm, fiziki və psixoloji şiddətə məruz qalaraq davam etsəm, bəlkə bu nə vaxtsa böyüyəcək, yoldaşım böyüyəcək, düşüncə tərzi dəyişəcək, həyat şəraiti dəyişəcək. Bəzən bizim valideynlərin də ən böyük günahı ondan ibarətdir ki, az yaşlı evladlarını 18 yaşı olan kimi sanki ərə gedə bilərsən, ailə qura bilərsən və artıq dünyanı dərk eləməyən uşağına ailə qurmağa məcbur edir. Uşaq ailə qurur, təzəcə uşaqlıq dönəmindən keçib. Biz qanunvericilikdə artıq 18 yaşı tamam olmayan şəxslərə uşaq kimi baxırıq, fəaliyyət qabiliyyəti əldə etməmiş şəxs kimi baxırıq. Və onlar ailə qurur, təzə dərk edərkən onlara deyirlər, biraz davam et, ailədə böyüyəcəksiniz, dəyişəcək, biraz uşaq olacaq, dəyişəcək, ikinci uşaq olacaq, dəyişəcək, üçüncü uşaq. Amma nəzərə almır valideynlər ki, uşaqlar da sənin uşağınla bərabər artıq o ailədə şiddət görməyə məruz şəkildə davam etməyə başlayırlar. Yəni artıq sənin ərə verdiyin qız deyil, onun dünyaya gətirdiyi övladlar da artıq məişət zorakılığına məruz qalır. Döyülür, fiziki zərbələr ola bilər, psixoloji ola bilər ki, biz plenum qərarda qəbul edilmişdir bu yaxınlarda onunla bağlı. Mənəvi olaraq ailədə şiddət görən artıq qadınlar və yaxud ailə tərkibində olan şəxsi və ailə toxunulmazlığı sirləri ilə bağlı məlumatların artıq yayımlanması belə cinayət məsuliyyətinə gətirib çıxara bilər. Və biz o zaman məişət zorakılığına məruz qalan qadınlara bir mənalı olaraq yox deməyi, onlara müvafiq orqanlara müraciət etmək və bu tip davam etməkdənsə sağlam olaraq ayağa durmağı, müvafiq orqanlarda işlə təmin olunmağı, müvəqqəti yaşayış yeri ola bilər ki, təmin olunmağı üçün müraciət edir və nəticədə qadınlar o problemdən ailə dəstəyi olmadan da dövlətin dəstəyi hesabına çıxa bilərlər. Lakin davam edib bununla mübarizə aparmaq istəyən qadınlara da biz bəzən deyirik ki,
uzaqlaşdırma qərarları mövcuddur, mühafizə orderləri mövcuddur, məişət zorakılığına bağlı Cinayət Məcəlləsində 133-cü maddə var, əzab vermə maddəsi. Bununla bağlı təbii ki, xanım öz əri ilə bağlı müvafiq polis orqanlarına müraciət edərək barəsində cinayət işinin açılmasına da nail ola bilər və bir mənalı olaraq məsələyə hardan toxunsaq, siz gəncsiniz, kolleci bitirəndən sonra ola bilər ki, davam edəcəksiniz təhsilinizi, ola bilər bəziləriniz ailə quracaqsınız, amma bir mənalı olaraq insan birinci özünü sevməli, öz sağlığını qorumalı, özü inkişaf etməli, qabağa getməli ki, gələcəkdə hər hansı bir asıllıq səbəblərdən ərim döyəcək, amma mən dözməliyəm deyə fikirlərlə irəli getməyək. Gələcək sizin əlinizdədir. Uğurlar sizə. Təşəkkür edirəm. Diqqətiniz üçün. Bir də sözü verirəm bir nömrəli tibb kollecinin tələbəsi. Hörmətli tədbir iştirakçıları, mən bir nömrəli Bakı Tibb Kolleci tələbəsi Novruzlu Yaqub, hər birinizi salamlayıram. Nəzərinizə çatdırmaq istəyirəm ki, məişət zorakılığına yox layihəsi Azərbaycan Respublikasının QHT-lərə Dövlət Dəstəyi Agentliyinin maliyyəsi dəstəyi ilə Dayaq Sosial Maarifləndirmə İctimai Birliyi tərəfindən həyata keçirilir. Məlumat üçün bildirim ki, layihəmiz 3 ay ərzində Bakı şəhərinin Yasamal və Sabahil rayonlarında həyata keçiriləcək. Belə ki, Yasamal rayonunda 3, Sabahil rayonunda 2 dəfə vətəndaşlarla ictimai nümayəndələrin iştirakı ilə maarifləndirici tədbirlərimiz baş tutacaq. Məişət zorakılığının qarşısının alınması haqqında qanun 22 iyun 2010-cu il tarixində qəbul olunub. Adı çəkilən qanunun qəbul olunmasını şərtləndirən bir amil məişət zorakılığının, xüsusən də cəmiyyətin zərif cinsi qadınlara qarşı yönələn bu aktın yalnız Azərbaycanda deyil, geniş miqyası əhatə edən qlobal problem olmasıdır. Bu problemlə bağlı cəmiyyətin inkişafının təmin edilməsi məqsədi ilə Beynəlxalq Millətlər Təşkilatının 18 dekabr 1979-cu ildə qəbul etdiyi qadınlara qarşı ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqqında konvensiyası indiyədək qadın hüquqları ilə bağlı qəbul edilmiş ən böyük mükəmməl toplu hesab edilir. Azərbaycan Respublikası sözü gedən konvensiyasının 1995-ci il ratifikasiya etmiş, 2001-ci ildə qeyd olunan konvensiyasının bir sayılı protokolunu imzaladıqdan sonra məişət zorakılığının qarşısının alınması barədə qanunvericilik bazasını yaratmağı öhdəsinə götürmüşdür. Aydın olduğu kimi məişət zorakılığı heç bir coğrafi sərhəd, irq, din, yaş və sair həddi tanımır və heç bir etnik, dini qrup bu bəladan sığortalanmayıb. Xüsusən də qadınlara qarşı zorakılıq dünya miqyaslı bir bəladır və heç bir sivil ölkənin qanununa sığmır. Bu baxımdan məişət zorakılığı insan haqlarının tapdalanması və iki bərabər hüquqlu şəxsdən birinin digəri üzərində haqsız dominantlıq əldə etmək istəyi kimi qiymətləndirilir. Məsələyə daha dərindən yanaşsaq, formalaşmış mədəni tarixi yanaşmaq üçün Azərbaycanda qadınlarla bağlı ictimai düşüncənin necə formalaşdığını və bu düşüncəni şərtləndirən stereotiplərin tarixi zaman içində necə inkişaf etdiyini izləmək vacibdir. Bu baxımdan qadın obrazının zamanla keçdiyi mərhələlərə nəzər salmaq, stereotiplərin mahiyyətini anlamaq üçün əsas zəmin yaradır. Diqqətinizə görə təşəkkür edirəm. Çıxış sözünü qonaqlarımıza verirəm. İndi də sözü verir Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının vəkili Kəmal xanım. Əziz və hörmətli tədbir iştirakçıları, mənim ekspert həmkarlarım, sizləri də salamlayıram və əziz gənclər, sizləri də salamlayıram. Mən özüm də dərs deyən müəllim olduğuma görə, burada mənim tələbələrim də var. Bilirəm ki, sizin sessiyanızın bitdiyi dövrdür. Belə deyək, siz azadsınız artıq imtahanlardan və dərs sessiyasından, amma o dəyərli vaxtınızı bizlərlə paylaşırsınız. Buna görə sizə minnətdarlığımı bildirirəm. Düzünü deyim ki, mən öz çıxışıma başqa hissədən başlamasıydım, amma özümdən əvvəlki həmkarlarım, ekspert həmkarlarımın danışığından təsirlənmədim deyə bilmərəm. Çox təsirləndim. Niyə görə? Biz bu, belə deyək, mühüm bu sferanın içindəyik və peşəmizlə əlaqədar olaraq həmişə cəmiyyətin xəstə tərəfləri ilə rastlaşırıq. Həkimlər, adətən xəstələr həkimlərə müraciət edir, amma bizim həkimlərdən fərqimiz odur ki, biz fiziki cəhətdən xəstə yox, əqli cəhətdən, şuuru, belə deyək, normal insan olsa da, amma özünü
həyatın elə pis hissələrinə salan və öz tənəzzülünə səbəb olan insanlarla rastlaşmalı oluruq. Amma ekspertlərin fikrinə isnad etməkdə məqsədim odur ki, yəni öz çıxışımı başlayacağım, məqsədim odur ki, əziz gənclər, siz bilin və fərqində olun ki, söhbət nədən gedir? Yəni, narkotikdən istifadə etmək sizin məhviniz demək olar. Əlbəttə, bu sizə aid eləmirəm, amma Azərbaycan gəncliyinə aid edirəm və təəssüf ki, biz bu hallarla rastlaşmaq oluruq. Məişət zorakılığı deyəndə, əvvəlcə onu qeyd edim ki, siz bilirsiniz, biz hamımız bilirik ki, biz müstəqil Azərbaycanın, azad Azərbaycanın vətəndaşları və dövlətimizin prioriteti insanı ali dəyər kimi tanınmaqdır. Çünki bizim dövlətin bütün qanunları, qanun qüvvəli aktlar və onların əsasını təşkil edən Azərbaycan Respublikasının konstitusiyası dövlətin deməli, ali məqsədini izah edərkən, şərh edərkən göstərir ki, dövlətin ali məqsədi insan və vətəndaşın hüquq və azadlıqlarını deməli, qorumaq, həmçinin Azərbaycan Respublikası vətəndaşlarının layiqli həyat səviyyəsini tanımaqdır. Həmçinin konstitusiyamızın 2-ci bölməsi insan və vətəndaşın hüquq və azadlıqlarına, vəzifələrinə aiddir. Həmçinin orada göstərilir ki, hər kəsin doğulduğu andan toxunulmaz, pozulmaz, ayrılmaz hüquqları və azadlıqları vardır. Və insan ləyaqəti qorunur, ona deməli, hörmət edilir. Əgər dövlətin əsas özəyini, onun bütün inkişafının, belə deyək, istiqamətini insan resursu, insana hörmət, onun ləyaqətinin qorunması, hüquq və azadlıqlarının tanınması təşkil edirsə, niyə görə biz məişət zorakılığına və yaxud digər zorakılıqlara məruz qalmalıyıq? Əgər məişət zorakılığı haqqında qanuna və həmin qanunda məişət zorakılığının anlayışına nəzər salsa, çox paradoksal vəziyyət yaranır. Məsələn, orada göstərilir ki, məişət zorakılığı deyəndə, deməli, qohumların, birgə yaşayan insanların və yaxud əvvəllər birgə yaşamış insanların bundan sui-istifadə edərək qarşı tərəfə zorakılıq tətbiq edilməsi başa düşülür. Yəni, bu deməkdir ki, biz məişət zorakılığına məruz qalırıqsa, onu bizə yaxın adamlarımız tətbiq edəcək, ailə üzvlərimiz tətbiq edəcək, qohumlarımız tətbiq edəcək və yaxud da əvvəllər bizimlə yaşamış və yaxud bundan sui-istifadə edən şəxs tərəfindən biz buna məruz qalmalıyıq. Hesab edirəm ki, bu belə olmamalıdır. Çünki ailə cəmiyyətin özəyini təşkil edir və hər bir ailədə əgər biz bu cür zorakılıqlara məruz qalırıqsa, bundan əziyyət çəkən, bunun fəsadını yaşayan şəxslər cəmiyyəti inteqrasiya edirlər. Əgər ailə bu cür insanla yaşamaq məcburiyyətindədirsə, daha sonra onu cəmiyyəti inteqrasiyasını təmin edirlər və bizlər cəmiyyət olaraq bunun fəsadını və əziyyətini çəkmiş oluruq. Həmçinin məişət zorakılığını biraz qısa eləmək istəyirəm. Məişət zorakılığının bir neçə formaları var. Cinsi zorakılıq var, psixoloji zorakılıq var. Mən isə iqtisadi zorakılıqdan danışmaq istəyirəm. Məsələn, mənim peşəmlə əlaqədar olaraq müraciət edən xanımlar görürəm ki, və xanım həmkarım da deyir, məişət zorakılığına daha çox xanımlar məruz qalırlar, təəssüf hissi edək. Məişət zorakılığından əziyyət çəkən xanım məsələn mənə müraciət eləmişdi. O deyir, onun o qədər potensialı, o qədər ziyalı bir xanım idi ki, mən ona söhbət edəndə hesab edirdim ki, o cəmiyyətə nə qədər böyük töhfələr verə bilərdi. Amma onun tərəf müqabili olan həyat yoldaşı və düşdüyü ailə onun hüquqlarını məhdudlaşdıraraq hesab ediblər ki, bu xanım yalnız ailədə uşağı yetişdirməklə kifayətlənməlidir. Burada gənclərimiz var, gənc qızlarımız, oğlanlarımız var. Mənim məqsədim qətiyyən o demək deyil ki, insan ailəyə, bir xanım ailəyə xidmət etməməlidir. Belə düşünmürəm, çünki özüm də anıyam və evladlarımla ünsiyyətdə özümü daha çox xoşbəxt hesab edirəm. Bu, məncə, bizim mental dəyərlərimizdən belə gəlir. Biz analarımızdan, nənələrimizdən belə görmüşük. Ailəmizlə daha çox xoşbəxt oluruq. Hansı postda, hansı statusda olmazdan asılı olmayaraq. Amma demək istədiyim odur ki, əgər bir xanımın bu qədər iqtisadi zorakılığa məruz qoyulursa, onun sabah öz xırda məişət xarakterli problemlərinin həlli üçün tərəf müqabilə müraciət edəndə onun da qarşılığını görməlidir. Nəinki negativ sözlərlə rastlaşmalıdır və yaxud ona qarşı ağır nələrsə tətbiq olunmalıdır. Yəni, demək istəyirəm ki, ona məhdudiyyət tətbiq olunursa, bu məhdudiyyətin qarşılığı da verilməlidir. Yəni, iqtisadi baxımdan özündən asılı etmək, hesab edirəm, bu düzgün deyil və məncə bunu öz konstitusiyon hüquqlarını bilən heç kəs bu cür asılılıqların qurbanı olmamalıdır.
Mən bir vəkil olaraq bilirəm ki, yəni peşə fəaliyyətimlə əlaqədar olaraq bilirəm ki, bəli, bu cür məişət zorakılıqlarının qarşısının alınması üçün həmkarım da dedi, qısa müddətli mühafizə orderləri var, onlar fayda verməyəndə uzun müddətli mühafizə orderi tətbiq edilə bilər və s. hüquqi müstəvidə məsələ öz həllini tapa bilər. Amma mən düşünürəm ki, bizim bu cür maarifləndirici tədbirlərimizin məqsədi yalnız məişət zorakılığının qurbanı olan şəxsləri maarifləndirmək deyil. Burada qarşı tərəfi və yaxud daha doğrusu bu zorakılığı tətbiq edən tərəfin də maarifləndirilməsindən danışmaq lazımdır. Çünki onlar bilsələr ki, onlara heç kim, belə deyək, nə dövlət, nə hansısa bir şəxs belə bir hüquq tanımır ki, başqasının hüquqlarını məhdudlaşdırsın, məhv eləsin. Əks halda bu cür hərəkətlər tətbiq elədiyinə görə onun məsuliyyət məsələsi gündəmdə olacaq. Bu zaman onlar özlərinə, belə deyək, çəki düzən verərlər və yaxud özlərini daha qanuna uyğun aparmağa çalışarlar. Mən hesab edirəm ki, bu maarifləndirmə tədbiri bu hissədə də maraqlıdır, vacibdir və bir konstitusiyanı tədris edən müəllim kimi yenə də Azərbaycan Respublikasının əsas qanununa istinad etmək istəyirəm. Konstitusiyamızda göstərilir ki, hər kəs öz hüquq və azadlıqlarını qanunla qadağan olunmayan üsul və vasitələrlə həyata keçirə bilər. Heç kəsin hüquqları və azadlıqları məhdudlaşdırıla bilməz. Yalnız konstitusiyada və qanunlarda nəzərdə tutulan əsaslarla məhdudlaşdırıla bilər və bir də başqalarının hüquq və azadlıqlarına toxunulduğu halda məhdudlaşdırıla bilər. Ona görə də biz Allahın bizə bəxş etdiyi ömrü azad Azərbaycan vətəndaşı olaraq elə yaşayaq ki, başqalarının hüquqlarını məhdudlaşdırmayaq, onların azadlıqlarını əllərindən almayaq və bir insan olaraq birgə yaşayış qaydalarına əməl etmək şərti ilə yaşayaq. Diqqətiniz üçün təşəkkür edirəm. İndi də sözü veririk Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının vəkili Səadət xanım Şıxaliyev. Hər kəsi salamlayıram. Nə gözəl ki, burada yığışmışıq. Mövzu həqiqətən çox aktual, önəmli bir mövzudur. Mən ilk öncə hüquqi məqamlara toxunacağam, ondan sonra keçəcəm artıq bir qadın olaraq subyektiv mövqeyimi bildirəcəm. Məişət zorakılığı deyəndə Kəmalə xanım bildirdiyi kimi biz başa düşməliyik ki, söhbət bizim yaxın ətrafımızdan gedir, yaxın qohumlarımızdan gedir. Və yaxud da həmin şəxs yaxın qohum kateqoriyasına aid olmasa belə, bizimlə birgə yaşayır, bizimlə təmasdadır. Yəni, bu elə bir münasibətdir ki, bir tərəf o birisindən münasibətdə fiziki və yaxud da mənəvi olaraq zorakılıq törədir. Və bu zorakılıq əslində 4 növü mövcuddur. Yəni, bu iqtisadi zorakılıq da ola bilər, fiziki zorakılıq da ola bilər, mənəvi zorakılıq da ola bilər. Eyni zamanda cinsi zorakılıq da buna aiddir. Və məişət zorakılığı ilə bağlı dövlət təminat verir. Təminat vasitəsi nədən ibarət? Tutaq ki, qadın döyülübdür və o şikayət etmək istəyir. Hara şikayət etməlidir? Aydın məsələdir ki, ilk öncə o polis orqana müraciət edəcək. Yəni, praktikada belə bir baş verir ki, ilk öncə polisə müraciət edir, polis araşdırır. Cinayət tərkibinin əlaməti varsa, bəli, qarşı tərəf cinayət məsuliyyətinə cəlb oluna bilər və yaxud da inzibati məsuliyyətə cəlb oluna bilər. Cinayət məsuliyyətinə cəlb olunanda belə xəsarətlərin dərəcəsi nəzərə alınır. Ola bilsin ki, bu yüngül xəsarətdir, 128-lə. Ola bilsin ki, az ağır xəsarətdir. Ola bilsin, ağır zərər vurmadır. Ola bilsin ki, hörmətli həmkarın bildirdiyi kimi, əzab vermədir, 130-cu maddə, yəni burada tətbiq olunur. Yəni, burada mütləq xəsarətin dərəcəsi də nəzərə alınır. Amma bəzən elə olur ki, cinayət tərkibi əlamətdə yoxdur. Onda nə baş verir? Elə çıxır ki, heç nə olmamış ki, qarşı tərəf çıxıb gedəsi də elə deyil. Bunun üçün də dövlətin verdiyi təminat ondan ibarətdir ki, yerli icra hakimiyyəti order verə bilər. Order qısa müddətli olur. Yəni, maksimal onun müddəti 2 aydan ibarətdir və həmin orderin qoyduğu qadağalar nədir? Qarşı tərəf artıq zorakılıq nümayiş elətdirə bilməz və yaxud da zərər çəkmişin yerini bilmirsə, onu axtara bilməz və ya zərər çəkmişin qoyduğu digər hərəkətlər, yəni digər qadağan edici hərəkətlərdən çəkinməlidir. Bəzən elə olur ki, qısa müddətli orderin tələbləri nəzərə alınmır.
və artıq bu əsasdakı uzun müddətli order üçün məhkəməyə müraciət eləsin. Yəni şəxs birbaşa məhkəməyə müraciət eləsə ki, mənə uzun müddətli order verirsin, onun ərizəsi geri qaytarılacaq. Yəni burada prosedur nəzərə alınmalıdır. İlk öncə qısa müddətli order, daha sonra uzun müddətli order və önəmli bir məsələ. Uzun müddətli orderin verilməsi üçün məhkəmə qətnamə çıxarır. Bu artıq dövlət orqanının qərarıdır. Yəni, qarşı tərəf dövlət orqanının qərarını qəsdən icra etməkdən çəkindiyi halda artıq əsasdakı inzibati məsuliyyətə cəlb olunsun 528.1-lə. Bu isə yuxarı sanksiyanın yuxarı həddi 1 ayadək həbsdir. Əgər nəticə çıxartmasa və yenidən məişət zorakılığına törətsə, o zaman artıq cinayət məsuliyyəti cəlb olunur 306.1-lə. Bunun isə yuxarı həddi sanksiyası 3 ilədək azadlıqdan məhrum etmədir. Yəni, belə deyək də, vaxtında müraciət etməklə, vaxtında şikayət eləməklə siz özünüzə bir mərhələdən o biri etapa keçmək üçün əsas yaradırsınız. Yəni, tutaq ki, siz istəyirsiniz ki, barəsində cinayət məsuliyyəti cəlb olsun, misal üçün. Amma onun etdiyi məişət zorakılığı cinayət tərkibinin əlaməti yoxdur. Birinci qısa müddətli order, sonra uzun müddətli order, dalınca inzibati məsuliyyət, dalınca cinayət məsuliyyəti. Vəziyyət budur. Məişət zorakılığının qarşısına alınması üçün dövlət həmçinin tədbirlər görür. Hüquqi tədbir, yəni dediyim kimi cinayət məsuliyyətinin cəlb olunması. Sosial tədbir, yəni zərər çəkən şəxslərə sosial yardımın göstərilməsindən söhbət gedir burada, sığınacağı yerləşdirmə misal üçün. Eyni zamanda qabaqlayıcı tədbir. Bizim bugün burada yığışmağımız və bu müzakirəni aparmamız, yəni qabaqlayıcı tədbiri birbaşa. Çünki maarifləndirici xarakter daşıyır. İndi mən keçirəm əsas məsələyə. Demək, belə deyək, keçək praktikaya. Məişət zorakılığının potensial qurbanları kimlərdir? İlk öncə gəlin uşaqlardan başlayaq. Sonra mən keçəcəm əsas potensial qurbanlara. Uşaqlar daha çox dolayısı olaraq məişət zorakılığının qurbanı olurlar. Nə mənada? Misal üçün, uşaq dəfələrdir, uşağın gözü qarşısında ata, anaya qarşı işgəncə, yəni olsun psixoloji şiddət və ya olsun fiziki şiddət, yəni dəfələrlə övladın gözü qarşısında ana döyülür. Artıq bu uşaqda, təbii ki, bu böyük bir travmadır, bu böyük bir mənəvi istirabdır. Yəni burada qayıdıb demək ki, atanın törətdiyi zorakılıq yalnız yoldaşına qarşıdır, bu yanlış bir düşüncədir. Uşağa artıq olan oldu və bu travmanı uşaq ömrünün sonuna kimi özü ilə daşıyacaqdır. Bəzən isə elə olur ki, uşağa qarşı konkret olaraq fiziki şiddət göstərilir. Bu ümumiyyətlə yol verilməzdir. Yəni, mən hətta çətinlik çəkirəm bildirmək ki, hansı daha əzab vericidir, psixoloji şiddət, yoxsa fiziki şiddət. Bəzən elə olur ki, ana misal üçün ikinci dəfə ailə həyatı qurubdur. Ögey ata tərəfindən uşağa münasibətdə qəddar davranış, hətta cinsi zorakılıq ola bilər. Ana o qədər ayıq olmalıdır, o qədər həssas davranmalıdır, o qədər uşağına diqqətli olmalıdır ki, uşaqda biraz belə cüzi dəyişiklik olanda artıq reaksiya bildirməli, tədbir göstərməlidir. Mütləq şəkildə. Çünki sənin övladının sağlamlığı birbaşa, yəni sağlamlığın qorunması sənin birbaşa vəzifə borcundur, ana olaraq. Birbaşa. Keçək, bir məsələ bildirəcəm, bəli, uşaqlarla bağlı. Dövlət təminat verir ki, baxın, əgər hər hansı bir ailədə uşağın həyat və təhlükəsi üçün, həyat və sağlamlıq üçün təhlükə varsa, demək, yerli icra hakimiyyəti orqanının səlahiyyəti var ki, uşağı dərhal ailədən alsın, akt əsasında və müraciət eləsin prokuror və məhkəməyə müraciət eləsin ki, həmin şəxslər, valideynlər məhrum olunsunlar valideyn hüququndan, eyni zamanda onların və yaxud da valideyn hüquqları məhdudlaşdırılması ilə bağlı müraciət eləyə bilər. Yəni, dövlət uşağın sağlamlığını, həyatına təminat verir. Təbii ki, bu həssas mövzudur. Uşaqlar həqiqətən bizim gələcəyimizdir. Biz onlara müsbət davransaq, gələcəyimizi ümid edə bilərik. Amma uşağa qarşı mənfi davrandığımız halda, təbii ki, o böyüyəcək və ömrünün sonuna kimi o mənəvi istirabı çəkəcək və eyni zamanda ətrafındakılar insanlara da o istirabı yaşadacaqdır. Yəni, bu çox önəmli, həssas bir məsələdir. Mən keçmək istəyirəm eyni zamanda qadınlara münasibətdir. Çünki reallıq ondan ibarətdir ki, ən əsas potensial qurbanlar məhz qadınlardır və qadınlar kimlər tərəfindən
zorakılığa məruz qalırlar həyat yoldaşları tərəfindən. Ən çox həyat yoldaşları tərəfindən zorakılığa məruz qalırlar. Hər bir qadın, istənilən bir qadın, mən bunu əminliklə bildirirəm. Ailə həyatı quranda onun öz həyat yoldaşından fundamental bir dənə yeganə istəyi odur ki, mənim arxamda dağ kimi dur. Başqa heç nə istəmirəm. Bu fundamental istəkdir. Əgər həyat yoldaşı bunu eləyirsə, bu dəstəyi göstərirsə, o zaman qadın həyat yoldaşına o qədər doğmalıq, o qədər səmimi münasibətlər, ülvi hisslər keçirəcək ki, həyat yoldaşı onun üçün valideynlərin də əziz olacaq, övladlardan da əziz olacaq. Yəni belə bir ailəni, yəni ər-arvad özünə qarşı bir-birinə münasibətdə belə sadiq olacaqlarsa, həmin ailəyə heç bir xarici amil təsir eləyə bilməz. Amma praktikada çox təəssüflər olsun ki, başqa məqamlara rast gəlinir. Demək, reallıq bundan ibarətdir ki, qadınlar psixoloji şiddət, fiziki şiddətə məruz qalırlar. Siz təsəvvür eləyin ki, yəni psixoloji şiddət deyəndə biz nəyi nəzərdə tuturuq? Hörmət yoxdur, normal münasibət yoxdur. Nə mənada? Yoldaşını hamının yanında, qohumları olsun, qonşuları olsun, açıq-aşkarcasına hörmətsizlik yanaşma göstərir yoldaşına münasibətdə. Təhqir edici kəlmələr istifadə edir. Nəinki yoldaşını təhqir edir, eyni zamanda yoldaşının ən yaxınlarını, ən əzizlərini təhqir edir. Siz həmin bu münasibəti, bu davranış tərzini illərə vurun. Təsəvvür edin ki, həmin qadın illərlə mütəmadi olaraq bu cür psixoloji şiddətə məruz qalır. Onun emosional durumu necə olacaq? Bu emosional cəhənnəm deyilsə, onda nədir? Reallıq budur. Eyni zamanda fiziki şiddət. Bəyəm hər bir qadın fiziki şiddətə məruz qalanda gedir şikayət verir. Əksəriyyəti vermir şikayəti. Nəyə görə? Düşünür ki, mən şikayət eləyəcəm, bunun axırı boşanma olacaq, mən ailəmin dağılmasını istəmirəm, ona görə qoy susun, qoy dözüm. Amma gəlin belə eləyək də. İndi tutaq ki, belə bir misal çəkək də, belə bir vəziyyəti düşünək. Tutaq ki, illərlə, mən qızlarımıza müraciət edirəm, ailə qurmusunuz, illərinizi vermişsiniz, 10 il olsun, 15 il olsun, enerjinizdir, vaxtınızdır, sağlamlığınızdır, nigahınız, ailəniz üçün. Və sonda şiddətə məruz qalırsınız. Yoldaşınız sizə qarşı soyuqlaşıb, döyülürsünüz, söyülürsünüz. Bu vəziyyətdə neyniyəcəksiniz? Gedəcəksiniz dərhal polisə şikayət verməyə, yoxsa düşünəcəksiniz ki, yox, aləm dağılmasın. Ki, mən bağışlayıram. O adamı bağışlayarsan ki, həqiqətən din bütün suallara cavab verir. O insanı bağışlayarsan ki, o insan etdiyi hərəkətin səhvini dərk eləsin ki, bəli, mən bu hərəkətin, yəni ağırlığını dərk edirəm, səhv eləmişəm, günah işlətmişəm, söz verirəm, tövbə edirəm ki, ta qəbir evinə kimi mən bu səhvə yol verməyəcəm. Belə bir insanı bağışlamaq olar. Amma reallıqda nədir? Qadın bağışlayır, kişi qalıb cəzasız. Reallıq bundan ibarətdir. Tutaq ki, qadın gedir, şikayət edir. Misal üçün, yüngül xəsarətdir, 128-dir. Qanun deyir ki, bir dəfə güzəşt verməyə, yəni bir dəfə güzəşt edirəm. Nə mənada? Siz barışsanız, yəni qadın kişi ilə barışsa, bir dəfə güzəşt olunur, cinayət məsuliyyəti xitam olunur, cəza tətbiq olunmur. Amma mən sənə onu bir dəfə verirəm bu güzəşti. Növbəti dəfə sən bir daha gəlsən, yoldaşıma qarşı və ya hər hansı bir başqa bir şəxsə qarşı 128-lə mən səni məhkəmədə görsəm, həmin şəxs səni bağışlasa belə, mən qanun səni bağışlamayacaq və sən cinayət məsuliyyətinə cəlb olunacaqsan. İndi baxın, həmin insan, tutaq ki, siz vermişsiniz şikayəti, düzdürmü? Siz o şikayəti geri də götürə bilərsiniz. Söhbət 128-dən gedirsə, siz geri götürə bilərsiniz. Bu zamanda o, etdiyi hərəkətdən peşmançılıq çəkməyəcək. Amma president yaşanır. Yəni, o artıq biləcək ki, bir də o addımı atsa, ona nə gözləyir? Cinayət məsuliyyəti gözləyir. Bir sözlə, qadın vaxtında şikayət eləməklə, özlü növbəti döyülməkdən sığortalayır. Onu nəzərə alın. Çünki, bilirsiniz, heç kəs həyatda heç nədən sığortalanmır. Bunları demək məcburiyyətindəyik. Bir məsələni demək istəyirəm, yəni bu o qədər önəmli bir məsələdir ki, bunu bildirməmək düzgün olmaz. Çünki biz məişət zorakılığından danışırıqsa, biz yalnız qadın-kişi münasibətindən deyil, eyni zamanda əziz qaynalarımız haqqında da danışmalıyıq. Gəlin qaynana münasibəti, bəli, mütləq şəkildə deyilməlidir. Çünki bəzi qaynanaların
gəlinlərinə yaşatdıqları məişət zorakılığı deyilsə, o zaman nədir? İşgəncə deyilsə, əzab vermə deyilsə, o zaman nədir? Bilirsiniz, qaynana və ya qaynata kiminsə qapısını döyəndə, xalqın qızını evinə gətirəndə məsuliyyətlə yanaşsa ki, bu qıza görə mən cavab deyirəm, mən qapını döyülmüşəm, mən kiminsə əziz balasını gətirmişəm evimə. O məsuliyyətlə yanaşsa, ailələrdə firavanlıq, mehribançılıq olar. Amma qapını döyüb deyir ki, bu mənim qızımdır və oğluna illərlə yeridir ki, bu yad qızıdır. Bu elə bir kəlmədir, bu yad qızı kəlməsini yadınızda saxlayın. Bu elə bir kəlmədir ki, desək ki, təhqirdir, təhqir deyil. Amma bu sözün elə bir gücü var, elə bir qüvvəti var və illərlə oğluna yeridəndə ki, bu yad qızıdır, inanma, yad qızıdır. O artıq soyuqlaşır. Soyuqlaşır və yoldaşına da gəlib nə deyir? Sən yad qızısan və sənə etibarım yoxdur, düzdürmü? Mənim anam təkdir, belə deyək də, yəni qaynana gəlinə qarşı haqsızlıq elədiyi halda həyat yoldaşı sərhəd qoymaqdansa ki, ay mənim əziz anam, sən mənim başımın tacısan. Amma həyat yoldaşım, dilimiz nə deyir? Mənim əmanətimdir. Allah mənə onu əmanət edibdir. Mən sabahları orada cavab verəcəm. Burada da cavab verməsəm, orada cavab verəcəm. Mən onun haqqının tapdalanmasına imkan verə bilmərəm. Bizimkilər neynir? Yaxşılarla uzaq. Gəlib deyirlər ki, anam təkdir, anam bir dənədir. Mən sabah 10 dəfə də evlənə bilərəm. Onları yaxşı qulaq asın, yəni qabaqda praktika var. Mən sabah 10 dəfə də evlənə bilərəm. Maraqlıdır da, yəni kişi gəlib o kəlməni həyat yoldaşına bildirəndə hansı bir münasibəti gözləyir? Sən artıq həyat yoldaşında sənə qarşı olan bütün ülvi münasibə, ülvi hissləri məhv elədin. Sən deyirsən ki, yəni sən mənim üçün əhəmiyyət daşımırsan. Sən olmayacaqsan, başqasına evlənəcəm. Olmayacaq, başqasına evlənəcəm. Əsas anamdır. Bu sözün mənası olur. Təbii ki, oğul analarına xoşdur. Mənim də 2 oğlum var, Allah cəmi balaları qorusun. Təbii ki, analara xoşdur ki, oğul onları önəmsəsin. Amma ki, gəlin real düşünək ki, ən əsas onun üçün həyat yoldaşı olmalıdır. Və oğulun xoşbəxtliyi hər şeydən önəmlidir. Bizim egoizmimizdən, yəni bizim egoizmimiz deyil, egomuz deyil, oğlumuzun xoşbəxtliyi önəmli olmalıdır. Belə, mən, yəni, bilirsiniz necə, nikbin notla yekunlaşdırmaq istəyirəm öz fikrimi. Düşünürəm ki, hər bir qadın üçün onun təhlükəsizliyi ilk öncə qadının öz məsuliyyəti olmalıdır. Nə mənada? Addım atanda özünüzü düşünün. Təhlükəsizliyi düşünün. Nə mənada? Bir dənə adi misal. Nigahdadılar, oğlan qıza deyir ki, bəs atavın imkanı var da köməklik eləsin, ev alaq. Gedir atasına müraciət eləyir, ata evi alır. Necə alır? Yəni sadəcə, belə deyək də, alqı-satqı qızın adına. Nə oldu? Oğlanının 2də 1 payı yarandı, avtomatik. Ata birinci qızına deyir ki, bəlkə bağışlamayla elə, yox, yoldaşım küsər inciyər. Sonra vaxt keçir, dövran dəyişir, boşanma. Nə baş verir? Oğlan inciməyib, hər şey əladır. Olan qızı olur. Çıxır məhkəməyə ki, yalan söhbətdir, ödənişi mən eləmişəm, 2də 1 mənim, 2də 1 qızım. Vəssalam. Öz təhlükəsizliyinizi özünüz düşünəcəksiniz. Bu sizin ilk məsuliyyətinizdir. Dövlət sizə təminat verə bilər, verir də təminatı. Amma sizin öz başınız olmalıdır. Mütləq şəkildə sevgi, məhəbbət, hörmət çox gözəl. Siz zərif məxluqsuz, siz özünüzü düşünməlisiniz. Yəni, mənəvi cəhətdən də, maddi cəhətdən də, fiziki cəhətdən də sərhəddə qorumalı, bacarmalısınız, haqqınızı tələb eləməlisiniz. Bəli, səbirlə, bəli, təmkinlə, bəli, hörmətlə. Amma haqqınızı tapdalamaq imkan verməyəcəksiniz, özünüzü əzdirməyəcəksiniz. Bu mütləq önəmlidir. Mənim dediyim odur ki, təbii ki, heç kəs həyatda heç nədən sığortalanmayıbdır. Amma biz nə dərəcədə imkanımız daxilində özümüzü sığortalayacaqsa, bunun xeyri var, ziyanı yoxdur. Bu qədər minnətdaram sizə, uğurlar. Çox sağ olun, Saadət xanım.
çox gözəl Siz sağ olun. təbliğ elədiniz, maarifləndirdiniz. Valla mən deyirdi, fikirləşdim ki, kaş bizim devrimizdə də belə təbliğ eləyən olar. Siz sağ olun, təşkilatçılığa görə siz sağ Maarifləndirilmə olun. olaydı. Həqiqətən. Çox sağ olun, təşəkkür edirəm. İndi də sözü verirəm layihənin eksperti Gövhər xanım Quliyeva. Salam, hörmətli gənclər, tələbələr və bizim dəyərli qonaqlarımız. Hər birinizi salamlayıram. Gözəl balalarımız bu sessiya müddətində artıq yekunlaşır və o dəyərli vaxtınızı sərf edib gəlmisiniz. Təbii ki, bu tədbir sizlər üçündür. Hicran xanım çox gözəl şəkildə qeyd elədi ki, yəni bu maarifləndirmə, bu cür təbliğatlar bəlkə də illər öncə olsaydı, bugün cəmiyyətdə daha gözəl nəticələr əldə etmək olardı. Birinci növbədə çox xahiş edirəm sizdən, yəni mən çox vaxtınızı almaq istəmirəm layihənin eksperti olaraq. Burada bizim dəyərli vəkillər kolleqasının üzvü var, bizim Yasamal rayonunun nümayəndəsi var və bilirik ki, Yasamal rayonu o rayondur ki, orada bir çox ali təhsil müəssisələri var, böyük universitetlər fəaliyyət göstərir, orta məktəblər var, kolleclər var və bir Azərbaycan vətəndaşı olaraq da uşaqlar, bilirsiniz ki, dövlətimiz təhsilə çox böyük önəm verir, çox böyük dəstək göstərir və Azərbaycan Demokratik Respublika olaraq hər bir vətəndaşına söhbət bizim evlatlarımızdan, uşaqlarımızdan gedir, şərait yaradır, orta məktəb pulsuzdur. Və bu dəyərlərdən istifadə eləmək siz gənclərin başlıca vəzifəsidir. Birinci növbədə uşaqlar, bir xalqı məhv eləmək üçün onun təhsilini əlindən almaq lazımdır və bir də onun sağlamlığına toxunmaq lazımdır. Bu kifayət eləyər ki, o xalq məhv olsun. Və bayaqları məndən öncə danışan bizim gözəl xanımımız xüsusi olaraq təhsil haqqında, təhsil hüquqları haqqında çox gözəl qeyd elədi və yerində vurğuladı ki, yəni savadlı, bilikli, təhsilli olmaq və bugün hər bir dövlətin arzusudur ki, onun gəncləri təhsilli olsun, elm dalınca getsinlər, inkişaf eləsinlər və bir dövlət olaraq da onun dəyərlisi, onun vətəndaşlarıdır. Yəni, insan resurslarıdır, insan faktorlarıdır və hər bir şey iqtisadiyyatda, təhsildə, bütün sahədə insan üzərində qurulubdur. Və mən istəyərdim ki, bizim bugünkü görüşümüz sizlə diskussiya xarakterli olsun. Uşaqlar, heç kim deyə bilməz ki, yəni ki, kənar müdaxilələrdən istər ailə olsun, istər təhsil ocağı olsun, istərsə də sizi əhatə edən sosial mühit olsun. Yəni, siz orada heç kim heç nədən sığortalanmayıb ki, müəyyən təsirlərə məruz qalasınız. Yəni, məişət zorakılığımı, ailə zorakılığımı, iş yerlərində sabah hamınız gəncsiniz və gələcəyinizi sizin gözləyir ki, siz hər hansı bir müəssisədə çalışacaqsınız, vətəninizi layiqincə təmsil edəcəksiniz, ailə quracaqsınız. Yəni, bu baskılardan heç kim sığortalanmayıbdır. Çünki hər bir kəs eyni psixologiyada, eyni düşüncədə ola bilməz. Və adından da məlumdur bugünkü məişət zorakılığı və əgər belə bir şeylərlə qarşılaşırsınızsa, yerindəcə tədbir görmək lazımdır və təbii ki, vətəndaş olaraq da hüquqlarınız var, anonimlik həmişə qorunub saxlanılır, müraciət edə bilərsiniz. Bizim qaynaq xəttin adını çəkdi yoldaşlar, çox gözəl şəkildə sizə məlumatlar verdilər və yenə deyirəm, heç kim bundan sığortalanmayıb və mən çox xahiş edirəm sizdən artıq dərəcədə. Bax, bugün siz təhsil aldığınız müəssisə olsun və yaxud da ki, ailə olsun və yaxud ətraf dostlar olsun, yəni sizi narahat edən heç bir problem yoxdur uşaqlar. Məncə var. Elə deyilmi? Yoxsa deməli, hər şey daha gözəldir. Və biz çox gözəl bir, belə deyək ki, cəmiyyətdə yaşayırıq. Təbii ki, əlbəttə, Azərbaycan Respublikası olaraq, Azərbaycan dövlətinin vətəndaşları olaraq çox istəyərdim ki, sizi narahat edən məsələlər haqqında müraciət edəsiniz. Və burada çox gözəl, dəyərli vaxtlarını ayırıb gəlmiş bizim
Hamısı da xanım kollektividir, sonra bizim Yasama rayonunun nümayəndəsi burada əyləşibdir və ən böyük bəlamız bizim narkotika qarşı mübarizədir. Bu qədər dövlət tədbirləri var, bu qədər yəni dövlət orqanları var, bu qədər mübarizə aparılır. Yenə də bu bəladan biz canımızı qutara bilmirik. Çünki buna maraqlı olan tərəflər var və bugün belə deyək, Qarabazar deyilən bir fikir formalaşıbdır. Yəni orada narkotikin alvet qeyri-legal yolla belə deyək, təşkil edirlər ticarətini, o cümlədən insan alveridir, o cümlədən qeyri olaraq legal yollarla silah satışlarda və axır və s. Və bunun qarşısını almaq üçün BMT-də, Dünya İctimai Birlikləri də, o cümlədən Demokratik Respublika olaraq Azərbaycan Respublikasında çox böyük şəkildə mübarizə aparır. Lakin yenə də haradasa görürsünüz ki, bu ünsürlər, bu cəmiyyətə yaraşmayan hadisələr, xoşagəlməz hallarla biz qarşı-qarşıyaq. Sizin suallarınızı gözləyirik. Çox sağ olun, təşəkkür edirəm hər birinizə. Qonaqlarınıza da İctimai Birliyimiz adından təşəkkür edirəm ki, bizim Hicran xanımın dəvətini, bizim dəvətimizi sevə-sevə qəbul edirlər. Bizim tədbirlərdə gəlib siz gəncləri maarifləndirirlər. Sağ olun, təşəkkür edirəm. Ancaq sualınızı gözləyirik. Çox sağ olun Cöyhər xanım. İndi də Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının vəkili Zinət xanım Ağamaliyev. Salam, hörmətli tədbir iştirakçıları və əziz tələbələr, hər birinizi salamlayıram və çalışacağım çox vaxtınızı almayın, tədbir sonuna yaxınlaşıram, hər biriniz yorulmusunuz, artıq dinləyə bilmirsiniz, informasiya qəbul edə bilmirsiniz. Mən çox istərim ki, təlimin bu hissəsini interaktiv formada davam etdirək və çox səmimi şəkildə hər kəs mövzu ilə bağlı suallarını verə bilər, suallarınızı verməkdən çəkinməyin. Və mən üzdən oxuyuram ki, suallar var, amma verməyə cəsarət tapmırsınız, istəmirsiniz verir. Çox istədim suallarınızı eşitmək ki, mənim özümə də maraqlıdır. Hal-hazırda gənclərimizdə bu mövzu ilə bağlı hansı suallar var. Və məişət zorakılığı bugün cəmiyyətimizdə insan hüquqlarını kobud şəkildə pozan, cəmiyyətin mənəvi üsullarını sarsıdan ciddi sosial bəladır. Və məişət zorakılığına biz ayrı-ayrı fərdlərin mübahisəsi kimi, ailələrin ayrı daxili münaqişəsi kimi qiymətləndirməməliyik. Hər birimiz məsuliyyət yanaşmalıyıq. Çünki ailə cəmiyyətin kiçik modelidir, sağlam ailə, sağlam cəmiyyət deməkdir. Biz bəzən düşünürük ki, qonşunun mübahisəsidir, bizə aidiyyatı yoxdur və ona müdaxilə etməməliyik. Əslində, zorakılıqla mübarizədə hər birimiz aktiv olmalıyıq. Zorakılığa susmaq, zorakılığa şərik olmaq deməkdir. Zorakılığa susmaq aqressora güc verir, qurbana isə çarəsizlik durumunu daha da gücləndirir. Və məişət zorakılıqla mübarizədə biləsiniz ki, zorakılıq qurbanlarına dövlət tərəfindən tamamilə ödənirsiniz, həm psixoloji, həm də hüquqi yardım göstərilir. Və zorakılıq qurbanları bəzən öz hüquqlarını bilmirlər, əksər hallarda öz hüquqlarını bilmirlər, yaxud da hüquqlarını bildiyi halda onu müdafiə edə bilmirlər, özlərini müdafiə edə bilmirlər. İlk öncə müraciət edə bilərlər zorakılıq qurbanları 102 Daxili İşlər Nazirliyinin qaynar xəttinə, eyni zamanda Ailə Qadın Uşaqları Nazir Dövlət Komitəsinin 860 qaynar xətti var, Sosial Xidmətlər Agentliyinin 116-123 qaynar xətti var, Qadın və Uşaqlara Dəstək 116-111 qaynar xətləri var. Məişət zorakılığı dedikdə, biz şiddət zorakılıq dedikdə adətən göz önündə biz fiziki zorakılığı canlandırırıq, amma biləsiniz ki, məişət zorakılığın 4 əsas növü var, cinsi, fiziki, psixoloji və iqtisadi. Psixoloji zorakılıq ən geniş yayılan və ən ağır travma yaradan zorakılıqdır. Və təəssüflər olsun ki, məişət zorakılığı harada baş verir? Bizim əslində hər kəsin sığındığı və təhlükəsiz hesab etdiyi doğma evində və doğması tərəfinə, hansı ki, insanların evi onların ən təhlükəsiz yeridir. Və doğmaları sığındığı təhlükəsiz insanlardır. Təəssüf ki, məişət zorakılığı da bizim insanların yuvasında, evlərində və doğmaları tərəfindən törədilir. Ən acınacaqlı tərəf budur. Və zorakılığı davam etdiyi bir mühitdə, bir ailədə böyüyən uşaqlar gələcəkdə aqressiv gəncliyə çevrilirlər, gənclərə çevrilirlər və bu aqressiyanı isə onlar yenidən cəmiyyətə qaytarırlar. Öz məktəb yoldaşlarından, hansısa dostlarından, qonşularından mübahisədə, kiçik bir mübahisə zəminində həmin insanlar asanlıqla cinayətə gedə bilirlər. Və təəssüflər olsun ki, son bir həftədə mən müşahidə etdiyim
4 qətl cinayəti var və həmin qətl cinayətləri döyülərək törədilib. Yəni qətlin qurbanlar döyülərək qətlə yetiriliblər. Düzdür, bu barədə ictimaiyyətdə səhv etmirəmsə 2 cinayət haqqında məlumat verilib, digər 2 cinayət haqqında məlumat verilməyib. Bu çox, bilirsiniz, bu son dövrlər qətl sayıları həm artmaqdadır, həm onun törədilmə sularına da baxdıqda və döyülərək insanın qətlə yetirilməsi bir həftə ərzində bu 4 qətlin bu şəkildə törədilməsi əslində məişət zorakılığının nəticəsidir. Zorakılığın qurbanı bugün onu cəmiyyətdən çıxır, kimisə tətbiq edərək o qisas almağa çalışır. Və zorakılığın qurbanı bugün tədbirdə bizim həmkarlarımız da, digər iştirakçılarımız, qonaqlarımız da, ekspertlər də bu barədə fikirlərini bölüşdülər ki, daha çox qadınlar, uşaqlar zorakılıq qurbanına məruz qalırlar və BMT-nin statistikasına görə dünyada hər 3 qadından biri zorakılığın qurbanıdır və təkcə qadınlar deyil. Yəni biləsiniz ki, kişilər də, təəssüflər olsun ki, artıq kişilərin də zorakılıq qurbanı çevrilməsi halları artmaqdadır. Bizə gələn müraciətlərdən də biz buna şahid oluruq ki, bu say da artmaqdadır. Biz burada əsas götürmürük ki, qadınlar yox, kişilər zorakılığa məruz qalsın. Bizim məqsədimiz odur ki, zorakılıqdan azad bir cəmiyyət quraq. Həm gender bərabərliyini təmin edən bir cəmiyyət quraq. Yəni həm kişilərə, həm qadınların, uşaqların zorakılıqdan azad olduğu bir cəmiyyət quraq. Sağlam gələcək, sağlam cəmiyyət qurmaqdan ötürü hər birimiz zorakılığa yox deməkdə aktiv olmalıyıq. Hər birimiz zorakılıqla mübarizədə sıfır tolerantlıq mədəniyyətini özümüzdə formalaşdırmalıyıq. Və çıxışımı davam etdirərdim. Əlbəttə ki, bu mövzu kifayət qədər dərindir, geniş mövzudur. Saatlarla, günlərlə bu mövzu ətrafında danışmaq olar və çox istərdim ki, hər biriniz bugünkü təlimdən nəticə götürəsiniz. Xüsusən də gənc oğlanlara buradan sözüm, mesajım ki, nəticə götürün, çalışın ki, şiddətə, zorakılığa, dostlarla, qonşularla, cəmiyyətdə yol gedərkən, xoşunuza gəlməyən bir münasibətdə, xoşunuza gəlməyən bir davranışda siz dərhal ona aqressiv münasibət göstərməyin. Maksimum səbirli, təmkinli, qarşılığına hörmətlə yanaşın. İnsanların, ola bilsin ki, hansısa insan problemlə çıxır, fikirli çıxır və yaxud da şizofreniyanın mindən çox növü var. Ola bilsin, hansısa insanın psixoloji travmaları var, psixoloji xəstəlikləri var, heç özü də bundan məlumatda deyil, əsəblərini cirovlaya bilmir, hisslərini idarə edə bilmir və ani olaraq kiçik bir mübahisədə ağır bir cinayət törədir, ağır bir cinayətlə nəticələnə bilir. Və maksimum sizdən insanlara qarşı qarşılıqlı hörmətlə yanaşmağınızı xahiş edirəm, səbirli, təmkinli olmağınızı xahiş edirəm və dinlədiyiniz üçün də minnətdarım. Çox sağ olun Zinət xanım. Yine də sözü veririk Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının vəkili Elvina xanım Əliyevaya. Hər kəsi salamlayıram, tədbir iştirakçılarını salamlayıram. Bu mövzu çox aktual və çox geniş olmaqla yanaşı, həm də ki, çox vacib bir mövzu hesab edirəm. Bu mövzu ilə əlaqədar təşəkkür etmək istəyirəm Hicran xanıma ki, bizi bu mövzu ətrafında danışmağa, öz praktikamızı, bildiyimizi sizlə bölüşməyə dəvət edib. Siz ilk iştirakçılar, yəni bu tədbirin iştirakçıları deyilsiniz. Biz bununla əlaqədar başqa kolleclərdə də, hətta məktəbdə də biz bu maarifləndirmə işini aparmışıq və düşünürəm ki, hələ də aparacağıq. Çünki maarifləndirmə ən önəmli bir hesab edirəm ki, funksiyadır. Çünki bu maarifləndirmə olmadığı halda çox vaxt cinayətlərin qarşısını almaq belə olmur. Yəni, ilk növbədə maariflənmək lazımdır ki, tutaq ki, ağır bir vəziyyətə düşəndə və məişət zorakılığı ilə ümumiyyətlə üzləşəndə siz nə etməlisiniz? Sizin çıxış yolunuz nədir və hansı tədbirlər siz görə bilərsiniz? Siz deyə bilərsiniz ki, biz uşağıq, biz cavanıq, bizlik deyil, amma bu belə deyil. Siz bir vətəndaşsınız, bu ölkənin vətəndaşısınız və siz ilk növbədə öz ətrafınızda baş verən məişət zorakılığı ilə bağlı, əgər məlumatlısınızsa, müraciət hara etməlisiniz? Bunu bilməlisiniz ki, siz onlara bir növ yardım edəsiniz. Mən ilk növbədə bununla bağlı sizdən danışmaq istəyərdim, çünki dəyərli ekspertlər artıq məişət zorakılığının yaranma səbəbləri, əsasları, növləri barədə çox geniş məlumat verdi. Düşünürəm, bununla bağlı qaranlıq bir məqam qalmayıb, amma əgər sualınız varsa ünvanlaya bilərsiniz. Baxın, siz hal-hazırda yaşın elə bir dönəmindəsiniz ki, sizin yaşıdlarınız arasında bu məişət zorakılığının qurbanları da, məişət zorakılığını törədən şəxslər də çox ola bilər. Çünki bu
elə bir dönəmdir ki, burada artıq xasiyyət formalaşır, tərbiyə formalaşır, təhsil formalaşır, bir növ keçid dövrüdür. Və bu dönəm, mən şəxsən hesab edirəm ki, bir şəxsiyyətin formalaşmasında önəmli yaş mərhələsini təşkil edir və bu dönəmdə əgər siz belə bir hallarla rastlaşırsınızsa, daha böyük fəsadların qarşısını almaq üçün müvafiq və təcili tədbirlər görülməlidir. Çünki əgər vaxtında belə zorakılıq məsəl üçün, zorakılığa meyilli olan insanlar siz görüb müəyyən tədbir görməsəz, vaxtında müraciət etməsəz, sussaz, bir millət olaraq biz bunları görə sussaq, bu daha da böyük bəlalara və daha ağır cinayətləri gətirib çıxarda bilər. Necə ki, biz sosial şəbəkələrdə də bunu hər gün müntəzəm olaraq görürük. Ona görə də gəlin bu barədə danışaq. Baxın, siz əgər məişət zorakılığı ilə rastlaşmısınızsa, ya siz özünüz şəxsdən və yaxud da sizin ətrafınızda kimsə, siz əgər qorxursunuzsa harasa müraciət etmək, siz həmin şəxsə maarifləndirib ona istiqamət verə bilərsiniz ki, ekspertlər də dedilər, baxın, 102 qaynar xəttinə müraciət edə bilərsiniz, icra hakimiyyətlərinə müraciət edə bilərsiniz və yaxud da ərazidə olmamış olmaz vəkillər var, hüquqşünaslar var, tanıdığınız bir hüquqşünasa müraciət edə bilərsiniz ki, siz bundan necə çıxış edə bilərsiniz, yəni siz bunun qarşısını necə ala bilərsiniz. Və hər bir dövlət orqanı bu sahədə bir-birinə əməkdaşlıq edir. Yəni, qorxmaq lazım deyil ki, sizin şikayətiniz səhv ünvanlanıb, baxılmayacaq. Elə bir hal yoxdur. Bizim dövlət orqanları əməkdaşlıq edir və əgər şikayət onun səlahiyyəti çərçivəsində baxılmalı deyilsə, o müvafiq dövlət orqanına yönəldə bilir. Yəni, onunla bağlı bir tərəddüdünüz olmasın. Əgər siz ətrafınızda bir cinayət motivi görürsünüzsə, bir cinayət əlamətləri görürsünüzsə, məsələn, daimi baskı altında olan bir şəxslər və yaxud da, belə deyim, xəsarət alan şəxslər, bu barədə görürsünüz və hesab edirsinizsə ki, bu cinayətin qurbanlarıdırlar, yoxdur cinayət törədən şəxslərdirlər, bununla bağlı prokurorluq, polis orqanlarına müraciət etməkdir, zəruridir. Zərər çəkən şəxslərin özləri də müraciət edə bilər. Tək onlar yox. Bu barədə məlumatlı olan fiziki şəxslər də, hüquqi şəxslər də, onların valideynləri də, qohumları da, yaxınları da, yəni qanunvericilik bununla bağlı böyük bir dairə müəyyən edib, şəxslər dairəsi müəyyən edib ki, yəni həmin şəxslər müraciət edə bilərlər. Şikayət ərizəsində də ətraflı şəkildə bu barədə məlumat verilməsi mötəbərdir və dövlət orqanları əgər orada cinayət əlamətləri görürlərsə, dərhal cinayət işini başladırlar və tərəfləri təqsirləndirilən şəxs qismində başqa formada məsuliyyətə cəlb edirlər. Cinayət Məcəlləsində məişət zorakılığını törədən şəxslərlə bağlı kifayət qədər maddələr də var. Döymə maddəsi, qəsdən sağlamlığa ağır zərər vurma var, yüngül zərər vurma var və s. və ilaxır. Yəni, əgər onun, belə deyim, cinayətin əlamətləri varsa, cinayət işi dərhal başlanır və bununla bağlı müvafiq tədbirlər görülür. Lakin, məsələ bundan bitmir. Əgər hansısa bir əməlin tərkib, belə deyim, əməldə cinayət yoxdursa, bu da yəni o demək deyil ki, cavabsız qalacaq. Bununla bağlı çoxsaylı sosial tədbirlər görülə bilir, başqa bir digər hüquqi tədbirlər də görülə bilir. Eyni zamanda icra hakimiyyətinin səlahiyyətində, məsələn, çoxsaylı 9-cu maddədə məişət zorakılığının qarşısının alması haqqında qanunu 9-cu maddəsində nəzərdə tutulub. Onunla bağlı 5 dini qərar verə bilər. Bu qərarlar nədir? Məişət zorakılığını törədən şəxsin özünə xəbərdarlıq, zərər çəkən şəxsə isə qısa müddətli mühafizə orderi. Bu barədə məlumat verildi. İstəyərdim bir daha üstündən keçim, sizə aydın olsun. Mühafizə orderi şəxsin, belə deyim, sizə zərər vuran şəxsin sizə yaxınlaşmasını qadağan edə bilir. Tək onunla bağlı yox, başqa tədbirlər də özündə ehtiva edə bilir. Lakin bu tədbirlərə əgər şəxs məhəl qoymasa, əgər o tədbirləri qəsdən törətməkdə davam edərsə, bu zaman daha ağır tədbirlərə artıq yön açmış olur. Ona görə də, yəni, icra hakimiyyəti bu mühafizə orderini verməkdə maraqlıdır, tək ki, müraciət olsun. Başqa bir qərar, məsəl üçün, hansısa bir valideynin uşağına qarşı bir zorakılıq törətməsi halı olarsa, icra hakimiyyəti valideynlik hüququna məhrum etmə və yaxud da valideynlik hüququnun məhdudlaşdırılması ilə bağlı birbaşa məhkəməyə də müraciət edə bilir. Yəni, artıq bu deməkdir ki, uşaq valideynindən alınır və bu ikinci bir qərar ola bilir. Və yaxud da başqa bir qərar, məsəl üçün, şəxsin, əgər təhlükəli bir vəziyyətdədirsə, onun hansısa bir sığınacaqda yerləşdirilməsi ola bilər. Bununla bağlı bizim Respublikamızda çox sayılı sığınacaq mərkəzləri də açılıb. Bunlar bu və yaxud da digər nazirliyin tərkibində, nəzdində fəaliyyət göstərirlər.
Buna bağlı qanunda da kifayət qədər məlumat var. Yəni çəkinmək lazım deyil ki, şəxsi məsəl üçün ailədən uzaqlaşdırarlar, küçədə qalar. Xeyr. Yəni bugünə qədər onda küçədə saysız-hesabsız insanlar olardı. Özünüz də görürsünüz ki, yəni çox şükür bizim cəmiyyətimizdə elə bu məsələlər tənzimlənir ki, küçədə bir insan qalmır. Çalışırlar ki, maksimal dərəcədə, yəni şəxsi bir sosialdan ayırmasınlar, təcrid etməsinlər və onunla da bağlı çox saylı tədbirlər görürlər. Belə, yəni deməyim o ki, siz bir vətəndaş olaraq laqeyd qalmalı deyilsiniz, çəkinməli də deyilsiniz. Ya sizin başınıza gələ bilər, amma tək sizin yox, ətrafınızda kiminsə başına gəlirsə laqeyd qalmayın. Yəni bizim bugünkü tədbirimizin də əsas qayəsi ondan ibarətdir. Siz müraciət eləyin ki, şəxsən biz vəkillər, biz dövlət orqanları, biz məsəl üçün kömək ola biləcək şəxslər sizə öz kömək əlimizi uzada bilər, sizə köməklik göstərə bilər. Amma müraciət olmasa, örtbasdır olunsa, bu gələcəkdə böyük bir fəsadlara gətirib çıxarda bilər, çox ağır qətl hadisələrinə gətirə bilər, çıxarda bilər. Ona görə də yəni, gəlin buna laqeyd qalmayaq, susmayaq və cəmiyyətimizi belə hallardan azad edək. Bu qədər. Təşəkkür ederim. İndi də hörmətli qonaqlar və ekspertlər və tələbələr, çox sağ ol, təşəkkürümü bildirirəm. İndi də təşəkkürümü bildirmək istəyirəm bir nömrəli tibb kollecinin direktoru Nailə xanıma, Sevdə xanıma, Elnur müəllimə, burada iştirak edən tələbələrinə ki, bizim tədbirdə iştirak etdiklərinə görə çox sağ olun. Yasamal rayonu icra hakimiyyətinin başçısı Elşad Həsənova, Yasamal rayonunun nümayəndəsi Rasim müəllimə təşəkkür edirəm ki, gözəl vaxtını bizə tədbirimizdə iştirak etdiyinə görə. İştirak edən, bütün burada iştirak edən Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının rəhbəri Anar Bayramova, Aydın müəllimə, Orxan müəllimə, Dilarə xanıma, Esmira xanıma, Ziniyyət xanıma, Elvina xanıma, Saadət xanıma, bütün kollektivinə öz minnətdarlığımı və təşəkkürümü bildirirəm. Bir onu bildirmək istəyirəm ki, Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatının Dövlət Dəstəyi Agentinin sədri Aycun xanım Əliyeva minnətdarlığımı bildirirəm ki, hər il bizə dəstək olub, öz köməkliyini hər zaman bizə mütəmadi olaraq göstərir. Sizlərə də minnətdarlığımı bildirirəm. Rabitə Kollecinin rəhbəri Səbuhi müəllimə, Şahmurad müəllimə, Qəhrəman oğluma, bütün burada iştirak edən tələbələrinə təşəkkürümü bildirirəm ki, bu tətil vaxtı, sessiya vaxtı öz gözəl vaxtlarını gəlib bizim tədbirdə iştirak edirlər. Çox sağ olun. İndi də hörmətli ekspertlərim, hörmətli qonaqlarım, xatirə şəkli çəkəcək. Xatirə şəklindən sonra da qonaqlarımız çay süfrəsinə heç bir qonaq gedəyəcək. Bir dənə xatirə şəklimizi çəkək. Hər vaxt baxanda da yadda salarsınız ki, bu gözəl tədbirdə maarifləndirməni İcra xanım tədbirləri keçirir.